Salam əziz dostlar, bugünkü mövzumuz arıların qışa hazırlığından bəhs edən bir mövzudur. Mən gənc arıçı olaraq 4 ildir arı ilə məşğulam. 15 il belə praktika ilə məşğul, praktik eləmişəm. 4 il aktiv arı saxlayıram, 4 il arı ilə məşğulam. Arıların o deyil ki, qışdır. Arının dərmanını yemini verdin, xeyr, arıya nəzarət eləmək lazımdır. 20 gündən, 1 aydan bir arıları nəzarət eləmək lazımdır. Qaldı ki, avqustdan başlamaq lazımdır. Bal sürəndən sonra, avqust ayından sonra başlamaq lazımdır. Dərmanlarını vaxtı-vaxtında vermək lazımdır. Yeminə nəzarət eləmək lazımdır. Çünki üzü qışa doğru gedir. Bir də ən vacib məsələ odur ki, mən onu praktikada keçirmişəm, artıq 3 ildir. Arıların yeşilən hər birinə 4 dənə, 5 dənə arxasında 25 santalıq havalandırma açsaq daha məsləhətlidir. Bir də bir şey nəzərə satılmaq istəyərəm ki, arıların korpusu götürəndən sonra, yenə deyirəm, məhsulumuzu bağlı götürəndən sonra, arının sayına uyğun, yəni çərçivələrdən çərçivələri götürüb, arasına boş ramkaları götürüb, arakəsində qoymağımız daha vacibdir. Çünki onda ana qoşuna baxır, yumurta atır. Əziz arıçılar, deməli, sizə bir şey nəzər satılmaq istəyirəm. Bu arıya şərbət verməyə salafanla verdik əvvəlcə, sonra böyrünə yem qabı qoyurduq, oradan verdik. İndi ehtiyac yoxdur, təzə bir su icad olunubdur. Artıq 2 ildir bundan istifadə edirəm mən. Tulkada arının arxa tərəfindən, ortadan olsa lap yaxşı var. Bir dənə 32-lik dəli açıb, oradan bildiyimiz adi boru ilə bir dənə birləşdirmə verdik. Üstə də istədiyən vaxtı şərbət vermək istəsən, ən çox şərbəti axşam üstü veririk də, saat 7-dən 8-dən sonra, arı yığışandan sonra. Çünki haramı gəlməyinə görə, fərqi yoxdur bunda. Haramı gəlməyinə fərq eləməz. Çünki buna tulkada verirsən, iplisə orada nəzarət edirsən. Şərbətin qusarmağına nəzarət edirsən. Qaldı ki, gənc arıçılara buradan üzümü tut demək istəyirəm. Sentyabr ayından sonra arıların varona gələnlərinə qarşı mübarizə aparmağınız daha məsləhətdir. Bir də bir 20 gündən, bir aydan bir bütün gençliklərə nəzarət etmək lazımdır. Ananı yoxlamaq lazımdır, üzü qışa doğru gedir. Qaldı ki, orada hansı xəstəlikdən başın çıxmasa belə, iyi ilə bilərsiniz. Çürümə xəstəlikdir, ifrişdir, çürümədir, gənə xəstəliyi, gənədini əgər yiyibsə, ondan da bilmək olar. Dəqiq baxsan, daha doğrusu, bir-bir çərçivələ, ramkalara baxsanız, orada görə bilərsiniz. Buradan üzümü tuturam gənc arıçılara. Hər biriniz bu işin sahədən qorxmayın, çəkimin ikinci iş kimi, bundan ardan məşğuliyyət kimi istifadə edə bilərsiniz. Çətinliyi yoxdur. Sadəcə olaraq biraz diqqətlə yanaşmaq lazımdır.